Salam dəyərli izləyicilər, hər birinizi xoş gördük. Hər birinizə xeyirli bir gün arzu edib. Bugün sizlərlə evdə xəmir maya, yəni balatı nə cür hazırlanır, onu bölüşmək istəyirəm. Bunun üçün mən burada 40 ədəd noxud götürmüşəm. Bir gün əvvəlcədən islağa qoymuşam. Görürsünüz, artıq şişib. Yəni 40 ədəd olmasa da olar. Mən biraz çox xəmir yoğuracam, ona görə 40 ədəd götürmüşəm. Noxudun suyunu süzdüm, bir xörək qaşığı un əlavə elədim, ikinci xörək qaşığı unu əlavə edirəm, qara undu, su dəyirmanında üydülmüş undu. Çay qaşığının ucunda duz əlavə edirəm, yarım çay qaşığı şəkər tozu əlavə edirəm. İndi bunları yaxşı-yaxşı qarışdıraq. Bura bir xörək qaşığı yenə su əlavə edəcəm. Su əlavə edib, qarışdırırıq. Bunun üzərini streçlə bağlayıb, şkafa qoyacam, qaranlıq yerdə qalmalıdır. Streçlə ağzını yaxşı-yaxşı qapadırıq ki, hava keçən yer olmasın. Bir də bunu sabah açacam. Bir gün keçdi. İndi açıq. Artıq qabarcıqlar görünür. Baxın əzizlərim, yəqin görürsünüz, üstündə qabarcıqlar əmələ gəlir. İndi bura yenə 1 stəkan un, 1 stəkan da isti ilıq su əlavə edək. 1 stəkan unu əlavə edirik. 1 stəkan isti ilıq su əlavə edib qarışdırırıq. Qarışdırırıq. Yaxşı-yaxşı. Yaxşı-yaxşı qarışdırırıq. Bir qədər un əlavə etməli olacağım buraya. Yarım stəkanda un əlavə edirəm. Qarışdırırıq. Yaxşı-yaxşı qarışdırdıq qalınlığına. Baxın, bax bu qalınlıqda. Mən yenə bu məhlulun üzərini streçlə bağlayıb şkafa qoyacam. Streçlə təkrarən yaxşı-yaxşı qapadırıq. Burada əsas məsələ ondan ibarətdir ki, hava keçən yer qalmasın. Yenə bir gün saxladacaq. Artıq üçüncü gündür. Evdə hazırladığımız balatı, yəni acıq xəmir maya. Hazırdır. Baxın görün əzizlərim, necə üstündəki qabarcıqları yəqin ki görürsünüz. İndi bugün mən bundan artıq xəmirimi yoğuracağım. Kiloqram un götürmüşəm əzizlərim. Mən qara undan ağ unu qarışdırdım. Burada 1 kiloqramdan bir qədər çox qara un var. Baxın. Digər hissəsi isə ağ undur. İndi mən bunları yaxşı-yaxşı bir-birinə qarışdıracağam. Artıq yaxşı-yaxşı qarışdı bir-birinə. İndi bura 2 xörək qaşığı duz əlavə edirəm. Duz zövqə görədir. İstəsəniz bir qədər duzlu, istəsəniz bir qədər duzsuz bişirə bilərsiniz. Suyunu əlavə elədim. İndi hazırladığım balatını, yəni acı xəmir mayanı bura əlavə edirəm əzizlərim. İsti ilıq su ilə xəmirimizi yaxşı-yaxşı yoğururuq əzizlərim. Burada bir şey sizə qeyd eləmək istəyirəm ki, mən gördünüz bugün ev üsulu balatı ilə, yəni acı xəmir maya ilə çörək pişirəcəm. Bu xəmir mayanı hazırlamağın digər üsulları da var. Mən ancaq birini sizinlə bölüşdüm. Qismət olarsa inşallah digər üsullarını da sizlərlə bölüşərəm. Artıq xəmirimi yoğurdum. Görürsünüz, necə gözəl xəmir alındı. Çörəyi çox dadlı olur. Çox bəyənirəm qara undan bişən çörəyi. Heç narahat olmayın. Ev üsulu hazırladığımız balatı, maya da bunu çox gözəl şişirdəcək. Bizim əsas məqsədimiz o deyil ki, çörək çox şişsin. Çörək sağlıqlı olsun. Bizim çalışdığımız budur.
Xəmirimiz artıq özünə gəlib, yəni acıyıb. 2 saat yarımdır mən saxladım bu xəmiri. İndi kündələrimizi tutaq. Kündələrimizi tuturuq. Kündələrimizi tutduqdan sonra, bax bu xəmirdən bir balaca kündə mən götürmüşəm. Qoyuruq bankanın içinə. Bu bizim gələn dəfə bişirəcəyimiz çörəyin xəmir mayasıdır. Burada bir şeyi sizinlə paylaşmağı özümə borc bilirəm ki, baxın, biz bu xəmir mayanı götürdük. Bunu 2 həftədən artıq saxlamayın. Mən yəni ki, öz təcrübəmlə deyirəm, uşaqlıqdan anamdan gördüyüm təcrübəni sizinlə bölüşürəm. 2 həftə bitdikdən sonra heç vaxt bişirməzdi. Əgər evdə yoxdursa, gedib qonşudan alardıq. 2 həftədən sonra keyfiyyəti itir, acı tamı düşür. 2 həftə bitdi. Artıq istifadə eləmirsiniz. Bilirsiniz, düzəltməyi də çox rahat başa gəldi. Cəmi 2-cə gün gözlədik. 3-cü günü artıq xəmirimizi yoğurduq. Yoğurduğumuz, yəni götürdüyümüz bu mayanı, xəmir mayanı. Soyuducuda saxlayacağam. İndi qoyaq soyuducuya. Yoğurduğumuz xəmirdən, əslərim, 6 gündə çıxdı. Bir 15-20 dəqiqə mən kündələrimi saxlayacağım, özünə gəlsin. Qazımızı da artıq 30 dəqiqədən çoxdur yandırmışam. Ondan sonra çörəklərimizi bişirək. Kündələrimiz özünə gəlib, indi üstünü yumurtalayıb, qoyuruq bişməyə. Üstündən belə xətlər çəkirəm. Bişdikdən sonra əlimizlə bölməyə bizə rahat olur onda. Çəngəllə üstündən deşiklər açıb çörək otu əlavə edirik. Bir qədər çörək otu səpirəm. İndi qoyaq bişsin. Yumurtasını vururuq. İkinci çörəyimizin formasını yumru elədim. İndi isə bu qaydada bişirək. Bu cür yumru elədiklərim çörəyə isə qara çörək vurmayacağım. Qoy fərqli-fərqli olsun. Əzizlərim, artıq mən çörəklərimi bişirib qurtardım. Bu çörəklərin dadı çox gözəl olur, onu qeyd eləmək istəyirəm. Qara undan bişən çörək bilirsiniz nə qədər xeyirlidir. Bir müddət bişirsəniz, özünüz fərqini görəcəksiniz ki, sağlığınızda nə qədər fərq oldu. Əzizlərim, əgər bugün mənim bişirdiyim bu çörəkləri bəyəndinizsə, kanalıma abunə olun, rəylərinizi yazın, videolarımı bəyənin. Videolarımı yaxınlarınızla paylaşmağı unutmayın. Bir də onu qeyd eləmək istəyirəm ki, bu günə qədər məni dəstəklədiyiniz üçün hər birinizə dərin təşəkkürümü bildirirəm. Abunə olan hər kəsə, videolarımı izləyən hər birinizə çox sağ olun deyirəm. Bugündən sonra da məni dəstəkləməyi unutmayın. Mənim üçün çox vacibdir, əzizlərim. Çalışacağım, mən də sizə faydalı videolar paylaşım. Bir xeyrim dəysin. Bu qədər, əzizlərim. Sağ olun. İnşallah gələn videolarda görüşərik.